iPhone üçün bövrəyini satdı. 2011-ci ildə 17 yaşlı Çinli yeniyetmə Wang Shankun yeni çıxmış iPhone xəyalları ilə yaşayırdı. Pul yox idi, amma satıla bilən bir şey var idi. O, internetdə öz bövrəyini alıcı axtarmağa başladı. İnternetdə ona $3000 təklif edən müştəri də tapıldı. Əməliyyat gizlin bir klinikada, sterillik və lazımi nəzarət olmadan həyata keçirildi. Pulu alan oğlan dərhal özünə iPhone və iPad aldı. Anası avadanlığı hardan aldığını soruşduqda o səmimi cavab verdi. Mən bir bövrəyimi satdım. Bir müddət sonra isə fəsadlar başladı. İnfeksiya ikinci bövrəyin sıradan çıxmasına səbəb oldu. Wang yataq xəstəsi oldu. Bu hekayə bütün ölkəni sarsıtdı. İstintaq başladı. Məlum oldu ki, əməliyyatda bütöv bir qrup iştirak edib. Makler, cərrah, tibb bacısı və bina sahibi. Onların hamısına real həbs cəzası verildi. 1 ildən 5 ilədək. Wang'ın ailəsi məhkəməyə müraciət etdi və uzun sürən prosesdən sonra məhkəmə təşkilatçılara təzminat, təxminən $150.000 ödəməyi əmr etdi. Amma bu cür pul da Wang'ın sağlamlığını bərpa etməyəcək. İndi isə iPhone üçün bövrək satdım ifadəsi Çində istehlakçı dəliliyinin simvoluna çevrilib. Bəs siz yeni iPhone üçün nəyə hazırsınız?